Hər vaxtınız xeyir olsun əziz tamaşaçılar. Xəzərə baxırsınız və Can Güdən efirdədir. Can Güdən efirdədirsə mən də buradayım. Sizin həkim diyetoloqunuz Tutu Zeynalova. Hər gün saat 10:30-dan etibarən maraqlı həkim qonaqlarımla sizə tibbi biliklərinizi artırmağa və sağlamlığınız mövzusunda faydalı məlumatlar əldə etməyə kömək edirəm. Bugün 13 oktyabr və günün təqviminə baxsaq görərik ki, dəmir yol işçilərinin peşə bayramıdır və bugün mənim doğum günümdür. Bunu da yazıblar bura. Çox sağ olun dostlar. Təşəkkür edirəm. Bizim suallarımız olacaq qonaqlarımız. Amma mən istəyirəm ki, bu sualları siz verəsiniz. Çünki biz bir saatı burada sizin üçün varıq və çalışırıq ki, sizə faydalı olaq. Ona görə siz zəng edin, həkimlərimizə olan suallarınızı ünvanlayın ki, verilişimiz daha səmərəli və maraqlı olsun. Əlaqə nömrəmiz 012-404-3110. İnstagram səhifəmiz Can Güdən alt xətt Xəzər TV-dir. Deməli, koronavirus statistikasına baxsaq, görərik ki, yoluxanların sayı 1277 nəfərdir, sağalanların sayı 853 nəfər, dünyasını dəyişənlərin sayı isə 15 nəfərdir. Allah rəhmət eləsin, rəqəmlər biraz oynayır, gah 600, gah 1277. Burada güman ki, test sayına bağlı olaraq özümüzü qorxuzmayaq, amma qorunmağa davam edək. Sponsorlarımız haqqında məlumat verin. Verilişimizin baş sponsoru Reproduktiv Sağlamlıq Mərkəzidir. Sən ana olacaqsın. 24 ildir bu şüarı rəhbər tutan Türkiyənin və Azərbaycanın tanınmış uzman doktoru Öndər Tulumbacı adı ilə bağlı olan Reproduktiv Sağlamlıq Mərkəzində sonsuzluqdan əziyyət çəkən ailələrə valideyn olmaq sevinci yaşadır. Artıq axtardığınız məkan Reproduktiv Sağlamlıq Mərkəzi həkiminiz Öndər Tulumbacıdır. Xüsusi sponsorumuz var. Xüsusi sponsorumuz Sanlab Laboratoriyasıdır. Bəzən qan analizlərini harada verək ki, cavab doğru olsun deyə düşünürük. Əmin olun və tam əminliklə gedin Sanlaba. Çünki Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir və laboratoriya Amerika Birləşmiş Ştatları, Yaponiya, Almanya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur və bir çox ölkə beynəlxalq akkreditasiyalardan keçdiyi üçün bu analizlərin cavabını dünyanın istənilən ölkəsində təsdiq edəcəklər və birə-bir eyni olacaq. Sanlab Laboratoriyasının əsas missiyası müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərməkdir. Verişimizin sponsoru Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzidir. Gözəl təbəssüm hər birimizin arzusudur və sağlam ağız boşluğu da hər birimizin özümüzə olan münasibətidir. Buna görə də mütləq gedirik Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzinə, çünki Amerika ağız implantologlarının fəxri diplomatı doktor Sənan Xankişiyev öz xidmətlərini sizə təqdim edir və hal-hazırda implantasiya əməliyyatlarına düz 30% endirim var. Gedin, yararlanın, gözəl və əmin gülüşlərlə həyatınızı davam edin. Qonağımızla isə biz ilk qonağımızla gözlərimizdən danışacağıq. Gözlərimiz doğrudan da çox vacib orqandır. Amma niyəsə onun başına nəsə iş gələndə biz onun fərqinə varırıq ki, sən nə qədər vacib bir orqan imiş gözlərimiz. Və gözlərimiz haqqında danışırıqsa, qonağımız Batı Göz Klinikasının cərrah oftalmoloqu Mədinə xanım Fərziyeva hal-hazırda studiyamızdadır. Onu salamlamaq istəyirəm. Çünki bir çox oftalmoloqların çox da girmək istəmədiyi bir sahəyə girib xanım, həkim. Buna görə ona respekt. Çünki doğrudan da torqişa, retina problemləri ən çətin sahədə oftalmologiyada deyərdim və hər həkim bu işi öhdəsinə götürmək istəmir. Hər vaxtınız xeyir olsun, doktor. Xoş gəlmişsiniz. Xoş gəldik. Siz Hacettepə məzunusunuz və hal-hazırda Azərbaycanda öz iş fəaliyyətinizi Batı Göz Klinikasına davam elətdirirsiniz. Və biz bugün torlu qişanın qopmasından danışırıq. Ümumiyyətlə, nədir torlu qişa? Belə baxanda bir boyda orqandır gözümüz, biri gəlir ön hissəsindən danışır, biri buynuz qişadan danışır, biri kataraktan. Yəni, mövzular tükənib bitmir və bir də torlu qişa var. Nədir torlu qişa? Torlu qişa gözümüzün ən iç təbəqəsidir. Xalça kimi göz dibində sərilir. İşığa həssas hüceyrələrdən təşkil olunur və bu hüceyrələr işıq impulslarını, sinir impulslarını çevirərək beynə ötür və biz bu şəkildə də ətrafı görürük. Belə loru dildə desək, fotoaparatın plonkası deyirik də. Düz dedim. Yəni, tor qışa olmasa, o bizim obyektivdə gördüyümüz şəkillər çıxmayacaq. Yəni, gözümüz baxacaq, amma görməyəcək. Elədirmi, doktor? Və mövzu torlu qişanın qopmasıdır. Niyə qopur? Hansı səbəbdən qopur? Və yəni, burada bizdən asılı olmayan səbəblər də, yoxsa asılı olan səbəblərdən mi var? Torlu qişanın altdakı toxumadan ayrılmasına tor qişan qopması denir. Səbəblər müxtəlifdir. Amma ən çox rastlanan səbəb yırtılma nəticəsində yaranır torlu qişanın qopması.
Bu yırtılmalar miyopiya hastalarda daha sık rastlanır. Travmalardan sonra daha sık görülür. Gözümüzü gelvari madde hacimlendirir. Vitreous dediğimiz şişevari cisim hacimlendirir. Genç yaşta bu homojendir ve şeffaftır. Ama yaş arttıkça, ilerledikçe şişevari cisimde destruksiyalar yaranır. Ve aynı zamanda hastalarda da uçuşmalar, yani kara lekelerin uçuşması kimi alametler görülebilir. Gözümün önünde nese kara, avcıkanat kimi nese uçur. Bu şevari cismi destruksiyalar oluşumudur, oluşmasıdır. Yaş ilerledikçe şevari cisim torlu gişe yapıştıkları yerlerden ayrılır. Ve bu bazı yerlere daha sık yapışır. Ve bu ayrılmalar zamanı çekintiler yaranır. Ve o torlu gişada özellikle incelmiş sahelerin varlığında çekip özünü çekip yırtık yaranır. Şövari cisimden maye yırtığın altına, torlu gişanın altına maye migrasiye edilir. Orada toplanır ve torlu gişanı kopardır. Yerine kopardır. Yani bu yırtık, yani regmatogen reaksiyonun sebebidir. Yani bizim hansı əlamətlər varsa biz şübhələnməliyik ki, burada torlu gişada problem ola bilər. Yoxsa bütün miyoplar rutin olarak muayenədən keçməsi kifayətdir? Yani sadece miyoplar değil aslında diabetik şekerli diabet hastalarında da kopmalar görülür ama gözün içinde membranlar ve çekintiler traksiyalar yarandığı için bu kopmalar traksiyon retinal kopmalar adlandırılır. Bir de bazı onkoloji ve iltihabi hastalıklar ise diğer nadir görülen retinanın kopması da eksudatif retinal kopmasına sebep olabilir. Alametler olarak da eğer kopma zamanı görme merkezi koptuysa, tutulduysa o zaman görme gefilden azalır. Hasta bulanık görür, perdeli görür, dumanlı ve sis görür. Eğer görme merkezi makula dediğimiz bölge korunduysa o zaman hastanın görmesi normal bile olabilir. Ama sadece sis, yani uçuşmalar, ışık çakmaları, yıldırım çakması gibi yani bulgu alametler olabilir. Görme sahenin daralması, görme sahesinde kara siyah lekeler görülmesi kimi şikayetleri olabilir hastalarda. Mesela böyle yarpak tökülen efekt varsa o da torgışaya bağlı yoksa başka bir sebeple? Yani şövari cisimde yani değişiklikler bu sis destruksiyalar bir de tabii ki perdeli görme o da yani kopmada yani kopma alameti olabilir. Olabilir mi ki bu alametler var mesela nese uçuşu nese var ile bir götürmək istəyir, bir görünür, nə bilim, görüntü pozğunluğu var, amma torlu qışada qopma yoxdur. Ola bilər. Bu sadəcə arxa kialoidin işte destruksiyaları və yaşa bağlı yerindən ayrılmasını, yəni biz halqa şəklində görürük. Bəs bugün oftalmologiya ümumiyyətlə tibb inkişaf etmişkən bu torlu qışanın qopmasını necə müalicə edirik? Bunun bir tək əməliyyatla mı müalicəsi var, yoxsa necəsə profilaktik tədbirlər görərək əməliyyata qədər getməməsini təmin etmək olarmı? Olar. Bu cür xəstə zamanında, erken mərhələdə müraciət etdiysə həkimə və müayinədə yırtıq aşkarlandı. Bu yırtıqlar və yəni yırtıq ətrafında kiçik bir qopma varsa, onu lazer ilə müalicə etmək olar. Yəni yırtıq ətrafı lazer ilə, yəni yüngül yanıqlarla müalicə edilir və torlu gişə altdakı xoroidaya yapışdırılır. Yəni bu cür ameliyatsız bir müalicə növüdür. Bu el arasında eşidirik, getdim gözümə nə olmuşdu, lazerdən svarka elətdirdim deyirlər. Bu eyni, bu siz dediniz koaqulyasiya, deyil mi doktor? Bunu etmədiksə ancaq hansı ameliyat növləri var? Əksəriyyət ameliyatdır, yəni torlu gişanın müalicəsi. Və özəlliklə vitrektomiya əməliyyatı, yəni daha ən modern əməliyyat istifadə etdiyimiz, apardığımız. Vitrektomiya cərrahiyyəsi özəl avadanlıqla və özəl mikro alətlərlə, düşünün, millimetrin yarısı qədər kiçik bir girişimlərlə gözün içindəki bu şevari cisim xaric edilir. Gözün içindəki retina üzərindəki traksiyalar, membranlar, temizlenir
Ondan sonra da yırtıklar lazerle ameliyat sırasında da aynı şekilde muayene edilir. Hı-hı. Ondan sonra da gözün içi tamponat maddeleriyle, gaz veya silikon yağıyla yani doldurulur. Hı-hı, aydındır. Ben istəyirəm Bahtı Göz Klinikası haqqında məlumat verim bizim tamaşaçılarımıza. Fəaliyyətə 2004-cü ildə İzmirdə başlayan Bahtı Sağlamlıq Qrupu oftalmologiya sahəsində ən müasir texnologiyaların köməyi ilə göz problemlərinin həllində müxtəlif müalicə metodlarını tətbiq edir. 7 ölkədəki 15 filialı da fəaliyyət göstərən Bahtı Göz Klinikası artıq Bakıda da fəaliyyətə başlayıb və müasir texnologiyalı təchiz olunmuş Bakı filialında müxtəlif refraktiv qüsurların müalicəsində istifadə olunan təkmilləşdirilmiş lazer texnologiyaları, yeni metod olan ağıllı göz içi linzalar, korneya və retina xəstəliklərinin müalicəsi, göz ətrafı estetikadan qlaukomanın müalicəsinə qədər uşaq və böyük göz sağlamlığına dair bütün sahələrdə fəaliyyət göstərir. Bakı Göz Klinikası ilə əlaqə saxlamaq üçün ulduz 4033 və ya 012 310 4033 nömrələrinə zəng edə bilərsiniz, müraciət edə bilərsiniz. Bizim əlaqə nömrəmizi bir daha xatırladım tamaşaçılarımıza. Kiminsə sualı varsa 012 404 3110 nömrəsinə zəng edə bilərsiniz və ya Can Güdən alt xətt Xəzər TV Instagram səhifəsinə öz suallarınızı yazıb göndərə bilərsiniz. Qonağımız Bakı Göz Klinikasının cərrah oftalmoloqu Mədinə xanım Fərziyevadır. Mədinə xanım, sual var. Torlu dişa bir göz əməliyyatı olunub, digər gözdə də qopma ola bilərmi deyə soruşur tamaşaçımız. Instagrama gələn sualdır. Bəli, ola bilər. Ola bilər. Bəli. Nə etsin ki, obrisi gözdə əməliyyata kimi getməsin? Yəni, nə qədər tez-tez, hansı sıxlıqla getməlidir göz həkimdə müayənəyə? Yəni, biz xəstələri 6 aydan bir kontrol müayənədən geçirməlisini istəyirik. Ayrıntılı, detaylı bir göz dibi müayənəsi gərəklidir. Torlu dişanın periferiyasına baxılır. Yəni, damcılı bir müayənə edilir mütəxəssis tərəfindən. Yəni periferik retinada bir tıx varlığı var mı? Yəni varsa da onlar öncədən dediyim kimi lazer müalicəsi ilə bərk edilir və ilərdə yəni digər gözdə də qopmanın yəni yaranmasını qarşısına alır. Biz yəni qorxuruq bu torlu dişanın qopmasını. Yəni bu körlüğa gətirib çıxarda bilən bir problemdirmi? Yoxsa elə öz-özünə yapışa bilər torlu dişa? Yenilənən bir toxmadırmı? Torlu dişa beyindən gələn sinir və damarlardan təşkil olunduğuna görə yenilənmə prosesləri olmur. Kördüyə birbaşa gətirib çıxardır müalicə edilməzsə. Bilirsinizmi, hər yaşda görülə bilər əslində torlu dişanın qopması. Vaxtından əvvəl doğulmuş bebeklərdə, prematürə bebeklərdə, körpələrdə belə 700-800 qram doğulmuş uşaqlarda retinopatiya gəlişirsə və müalicə edilməzsə, torlu dişanın qopmasına gəlib çıxardır. Və ondan sonra da yəni, ömür boyu... ROPT deyirlər, ROPT-dan danışıq. Yəni, heç bir müalicəsi yoxdur və heç bir şey etmək mümkün olmur. Buna görə də uşaq doğulduğu anda davamlı olaraq oftalmoloqun qəbulunda olmalıdır, deyil mi? Xüsusilə də əgər vaxtından əvvəl və az çəkidə doğulmuş uşaqlar varsa, bəli, çünki nəzərə alsaq ki, məsələn, bugün müasir tibbin inkişafı müxtəlif avantajlar, yəni üstünlükləri var ki, məsələn, əvvəllər 700-800 qramlı uşağın dünyada qalması biraz sual altında idi. Bugün onu xüsusi küvezlərdə saxlayırlar, uşaqlar oksigen normal, alır. Bəli. Nəfəs alır və daha sonra normal bir övlad olur. Amma görürsünüz, gözdə problem yarana bilər. Demək ki, burada bir tək valideyn deyil, valideyn məlumatsız ola bilər bu haqda. Burada neonatoloqlar, pediatrlar, necədir vəziyyət, necə dəyərləndirirsiniz hal-hazırda? Olmur mu bu müayinələr, diqqətliyik mi, yoxsa bir çağırış edək mi həm də həkimlərə də? Yəni, həkimlər göndərir əslində, amma xəstələr bəzi bilinçsiz olaraq, məsələn, mən eşitmədim, yəni mənə denilmədi deyə bilir bu cür, yəni sonradan gec olduğu zaman işte biz bilmədik, amma bizə denilmədi. Halbuki xəstəyə randevu bilə, yəni bir müalicə üsulu üçün verilmişdir. Yəni, görə... Bəlkə bu uşaqları elə doğum evindən çıxmamış müayənə etmək lazımdır ki, gələcəkdə bu kimi problemlərin körlüğün qarşısını alaq. Bəli, vaxtından əvvəl doğulmuş xəstələri 4 həftə sonra müayinə etmək lazımdır. Amma əgər xəstə öncədən, yəni
çıxarışı edilibsə xəstəxanadan, təbii ki, xəstə evə gedir. Və oradan da özü gəlməlidir, müraciət etməlidir mütəxəssisə. Bu torlu qişadan danışırıqsa, onun qopmasını biz belə görə bilmərik, düzdür mü? Ancaq mikroskop altında həkim görə bilər. Və bəbək genişləndirdikdən sonra, yoxsa hər bir insan belə görə bilərmə? Sən deyəsən, torluqdan qopub. Xaricdən baxaraq, heç bir zaman nə xəstənin, nə xəstə yaxını bir diagnoz qoya bilməz. Bunu sırf cəri. Məhz bunun üçün biz burada səslənirik, yəni xəstələrə ki, ər belə uçuşmalı, işıq çaxmaları, indirim çaxması kimi, yəni siyah uçuşmalar, pərdə hissi, kölgə hissi, bu cür şikayətləri varsa, mütləq mütəxəssis müayinəsindən keçməlidir. Səbinə xanım telefon xəttindədir. 012-404-3110-dur əlaqə nömrəmi. Səbinə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Mən doktoru bir sualım var. Buyurun. Bizim bir xəstəmiz var, kişi xeyladı, 46 yaş olar. O bir gözündə əməliyyat keçirildi. Gözündə mirvari su gəlmişdi. Deməli, ondan sonra biraz gördü. Görəndən sonra həkim dedi ki, torlu qişə qopması var sizdə. Bir də ki, beyindən gələn damar, deməli ki, gözə gələn damar quruyub. Onun əməliyyatı varmı? Və yaxud da bir müalicəsi varmı? Aydındır, Səbinə xanım, sualınız. Təşəkkür edirik, keçmiş olsun. Aydındır mı sual, doktor? Sual aydındır. Mən belə başa düşdüm ki, mirvari su əməliyyatından sonra deyilib bütün bunlar. Oldu. Amma sonra deyilib, yəni xəstə gördü, yəni anladığım qədər, xəstənin yəni anlattığı qədər. Xəstə gördüysə və qopma yeni oluşduysa bunun müalicəsi var. Yəni təbii ki, müayinədən sonra bunu deyə bilərik. Amma sinir də quruyub, onu deyir, yəni beynindən gələn bir sinir, optik sinirdən mi bahsedir? Yəni, indi bir xəstə. Sinir quruyubsa necə gördü əməliyyatdan sonra? İkinci bir sual yaranmış. Məncə də burada bir problem, yəni burada bir qarışıqlıq var. Bu əməliyyatın fəsadı ola bilərmi, yoxsa öncədən nəsə olub? Fəsad olaraq deyil. Katarakt əməliyyatından sonra statistikaya görə, yəni 1%, 1.7 oranla retinal qopma yarana bilər. Amma bu katarakt əməliyyatı fəsadsız keçilə də ola bilər. Məncə bu xəstədə bəlkə yetişmiş bir kataraktası var idi və göz arxası görülməmişdi. Ondan sonra əməliyyat oldu və yenə də qopması aşkar olundu və optik sinirdə bir atrofiya aşkar olundu. Yəqin ki, durum belədir. Amma belə deyilsə, o zaman gərsin müayinədə baxarıq. Əgər ediləcək bir şey varsa, 46 yaşında katarakta yaranma ehtimalı biraz daha... Bəlkə travma keçirmişdir. Yəni, istənilən halda müayinə etmək lazımdır. Və Səbinə xanım, siz pasiyenti zəhmət olmasa aparın Bakı Göz Klinikasına, Mədən xanım baxsın, dəyərləndirsin. Daha sonra bərabər qərar verərsiniz, bizə də məlumat verərsiniz. Ziya bəy telefon xəttindədir. Ziya müəllim, salam əleyküm. Salam xanım. Hər vaxtınız xeyir olsun. Buyurun, sualınızı eşidəyim. Mənim sualım həkimədir. Xanım, bizim uşaq da deməli 14 yaşındadır. Anadan gəlmə, onda sol gözündə tənbəllik yaranıb. Onu da biz bilməmişik. Yəni, müalicəsi mümkündür. Bunu bərpa eləmək mümkündürsə, mümkündür. Neçə faiz görür o göz? Müayinə elətdirmişsiniz? Həkim, müayinə elətdirmişəm. Elə bir ki, həkim deyir ki, 2%. Görməsi 2%-dir. Aydındır mı sual, doktor? Təşəkkür edirik, ya mənim sualınıza görə. Buyurun. Əslində, ambliopiyanın müalicəsi 11 yaşa qədər aparılır. Amma ondan sonra da yenə də biz düşünürük ki, əgər xəstənin orqanik bir patologiyası yoxsa və görə bilirsə, biz bəzi müalicələr, yəni qapama kimi müalicələr önərə bilərik xəstəyə. Amma 2% çox az bir görmə faizidir. Yəni, baxmaq lazımdır. Başqa altda yatan bir səbəb varmı? Bir problem varmı? Və yenə də gəlirik ki, baxdığında müayinələrə, yəni bu uşaq məktəbə gedənlə göz müayinəsində keçsəkdir. Hər sinifdən sinifə, yəqin ki, 14 yaşında yox, daha tez aşkar oluna bilərdir. Çünki bu ambliopiya belədir ki, bir gün içində yaranmır. Elə deyil mi, doktor? Əgər travma falan yoxsa, biz vaxtında doğulmuş uşaqlara 3 ayında, 6 ayında, 1 yaşında rutin müayinələr öneririk. Və sonra da, əgər bir problem yoxsa, illik kontrol. İllik kontrollər keçmələri çox önəmli. Bəli, və bizi izləyən valideynlər, aparın övladlarınızı, dərs başlayıb, dərsə gedirlər. Ebiyov, yarım gün dərsdən qalsınlar, amma aparın gözlərinin sağlam olduğuna əmin olun ki, onlar sonra dərsi qavramaqda da çətinlik çəkirlər və başqa problemlər yaranmağa başlayır. Və mən istəyirəm,
Batı Göz Klinikası hakkında məlumat verim. Fəaliyyətə 2004-cü ildə İzmirdə başlayan Batı Göz Sağlamlıq Qrupu oftalmologiya sahəsində ən müasir texnologiyaların köməyi ilə göz problemlərinin həllində müxtəlif müalicə metodlarını tətbiq edir. 7 ölkədəki 15 filialı da fəaliyyət göstərən Batı Göz Klinikası artıq Bakıda da fəaliyyətə başlayıb. Müasir texnologiyayla təchiz olunmuş Bakı filialında müxtəlif refraktiv qüsurların müalicəsində, yəni ki, eynəkdən azad olmaq üçün istifadə olunan lazer texnologiyaları, yeni metod olan ağıllı göz içi linzalar, korneya və retina xəstəliklərinin müalicəsi, göz ətrafı estetikasından glaukomanın müalicəsinə qədər uşaq və böyük sağlamlığına dair bütün sahələrdə fəaliyyət göstərir. Batı Göz Klinikası ilə əlaqə saxlamaq üçün Ulduz 4033 və ya 012 310 4033 nömrələrinə zəng edə bilərsiniz. Peşəkar həkim heyəti sizin xidmətinizdədir. Və bugün biz torulu qişanın qopmasından danışırıq. Elə bu valideynin məsələn sualının davamı olaraq biz bəzən görürük ki, daha sonra o tənbəl göz bir müddət sonra çəpləşməyə başlayır. Olur mu belə hallar? Yoxsa hər adamda olmaya bilər? Olmaya da bilər. Amma yəni 14 yaşına qədər olur genelliklə bu olursa. Ondan sonra da sonra da bilər, amma olmaya da bilər. Yəni onu soruşmadım Ziya bəydən. Çünki necə oldu 14 yaşına kimi getmədi? Məhz 14 yaşında həkimə getdi, göz həkiminə getdi. Yəqin ki, nəsə bir şikayəti olub ki. Refraktiv, bəlkə anizabi terapiyası vardır. Yəni refraktiv bir qüsur vardır. Aydındır. Təşəkkür edirəm sizə doktor. Çox sağ olun. Bir daha nəzərinizə çatdırım ki, qonağımız Batı Göz Klinikasının operator doktoru, oftalmoloq Mədinə xanım Fərziyeva studiyamızın qonağı idi. Siz də gözlərinizi Batı Göz Klinikasına əmanət edə bilərsiniz. Can Güdən birazdan davam edəcək. Can Güdən davam edir dostlar və Xəzər televiziyası da bir-birindən maraqlı verilişlərlə öz yayımını davam elətdirir və əminəm ki, inanıram ki, bütün verilişlərimiz sizin ürəyinizcədir və könlünüzü oxşuyur və həyatınızda yaranan məişətdən tutmuş, sağlamlığınıza qədər yaranan bütün problemlərin həllində sizə kömək edə bilirik və vaxtınızı bizimlə səmərəli keçirirsiniz. Növbəti qonağımızı təqdim etməzdən öncə mən istəyirəm bizim sponsorlarımız haqqında qısa məlumat verim. Verilişimizin baş sponsoru Reproduktiv Sağlamlıq Mərkəzidir. Sən ana olacaqsan. 24 ildir bu şüarı rəhbər tutan Türkiyənin və Azərbaycanın tanınmış uzman doktoru Öndər Tulumbacı adı ilə bağlı olan Reproduktiv Sağlamlıq Mərkəzində sonsuzluqdan əziyyət çəkən ailələrə valideyn olmaq sevincini yaşadır. Artıq axtardığınız həkim Öndər Tulumbacı, məkan isə təbii ki Reproduktiv Sağlamlıq Mərkəzidir. Hər kəs ana olacaq mütləq. Çünki Öndər bəy hələ ki Azərbaycandır. Digər sponsorumuz Sanlab Laboratoriyasıdır. Sanlab Laboratoriyasında 3000-dən çox müxtəlif tipli analizlər həyata keçirilir. Laboratoriyada Amerika Birləşmiş Ştatları, Yaponiya, Almaniya, Fransa istehsalı olan cihazlarla təmin olunmuşdur və bu laboratoriya öz analizlərinin cavabına əmindir. Odur ki, istənilən ölkənin nəticələri ilə müqayisə edə bilərsiniz. Çünki Sanlab Laboratoriyasının əsas missiyası müştərilərinə doğru, dəqiq və sürətli xidmət göstərməkdir. Digər sponsorumuz isə Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzidir. Amerika ağız implantologlarının fəxri diplomatı doktor Sənan Xankişiyev öz xidmətlərini sizə təqdim edir. Klinikada aparılan müayinələr ən müasir üsullarla və ödənişsiz həyata keçirilir. Burada lazer cərrahiyyəsi yüksək səviyyədə aparılır. Hal-hazırda mərkəzdə implantasiya 30% endirim var. Peşəkar və güləriz personalı ilə Sənan Xankişiyev Diş İmplantasiya Mərkəzi sizin xidmətinizdədir dostlar. Və növbəti qonağımız Bioloji Təbabət Klinikasının qastroenterologu Arzu Quliyeva. Arzu xanım, xoş gəlmişsiniz. Hər vaxtınız xeyir olsun və biz bugün köpdən danışırıq. Köp nədir və niyə yaranır? Belə köp deyəndə bəsit gəlir təbii ki, amma bəzən elə bir ağır bir xəstəliyin əlaməti ola bilər. Amma bəzən də sadəcə bir həzm pozunluğu ilə əlaqəli olur. Və mən deyərdim ki, çox insan elə bu köplə, işi ilə, gücü ilə məşğuldur, işə gedir, ailə saxlayır, evdə işi ilə, gücü ilə məşğuldur. Bu köplə də bərabər həyat tərzini davam edir, bəli. Amma halbuki bir köp bütün mədə bağırsaq traktının, bütün orqanlarının bir xəstəliyi də ola bilər, bir funksional pozulması da ola bilər. Mədənin də, 12 barmaq bağırsağında, qara ciyər ödündə, mədə altı vəzində, nazik bağırsaq, yoğun bağırsaq, bütün yəni bu mədə bağırsaq traktının, orqanlarının hər birinin bir problemi ola bilər. Təbii ki, köp deyir və ondan əziyyət çəkə-çəkə. Mən deyərdim, bir köp qarında qaz topalanması deyil sadəcə. Xəstələr var ki, köpdən əziyyət çəkəndə, yəni, yedim, qarnım köpdü demir. Məsələn,
təng nəfəs oluram, pilləkənləri çıxa bilmirəm, ürəkdə aritmiya baş verir. Bəzən olur ki, ürəkdəki aritmiyasından kardiyoloqa müraciət etməli olur. Amma təbii ki, onun əsas səbəbi köp olur. Hı-hı. Mən elə xəstələrim olub ki, mən neçə illərdir kardiyoloqa gedirəm, bu aritmiyada müalicə olunmağa çalışıram, bu təng nəfəslikdə müalicə olunmağa çalışıram. Sən demə, mənim problemim bağırsaqla əlaqəliymiş deyən xəstələrim olur. Və yaxud da bir köp xəstə var, müraciət edir ki, bir aydan çoxdur köpdən əziyyət çəkirəm, amma halbuki əvvəllər heç köpüm olmazdı. Bu hallarda kəskin bir şey axtarmaq lazım gəlir. Məsələn, müayinə zamanı görürük ki, 12 barmaq bağırsaqda bir xora inkişaf edib, əmələ gəlib, öz prosesindədir. Ağrısız, bəzən təbii ki, çox hallarda 12 barmaq bağırsaq xorası özünü ağrı ilə bürüzə verər, bəzən isə köplə özünü bürüzə verərdi. Və mən qeyd eləmək istəyərdim, çox təsadüf olunan bağırsaqda həddən artıq çoxalmış bakteriyaların səbəbindən əmələ gələn bəli köpü. Hansı bağırsaqdan gedir söhbət? Bağırsaqda çünki bildiyimiz qədər bakteriyalar olur. Əslində, bəli, düz qeyd edirsiniz. Bağırsaqda bakteriyalarımız olmasa bizim sağlamlığımız olmaz. Amma nazik bağırsaqda olmamalıdır. Yoxdur, nazik bağırsaqda olmalıdır. Hı-hı. Orada da özünün bir florası var, mikroflorası var. Amma nazik bağırsaqda yaşaması lazım olmayan bakteriyalar, əgər ora düşübsə, artıb çoxalıbsa, o zaman ona SIBO deyirlər. Hı-hı. Yəni, elə o SIBO-nun adı da ingilis sözlərinin baş hərfləridir, bilirsiniz. Nazik bağırsaqda bakteriyaların çoxalması deməkdir. Hı-hı. Və mən bunun da səbəbləri çoxdur. Yəni, şikayətləri nədir? Yəni, SIBO olan bir insan necə bilər ki, onda SIBO-dur? Birinci növbədə köpdür. Elə köpür ki, nahara kimi, bu bir simptom, elə xəstələr çox vaxt deyir, ağzıma səhər dururam, bir problem yox, amma ağzıma bir tikə, bir loxma, bir şey ağzıma qoyum, elə köpürəm ki, axşama qədər o köpdən əziyyət çəkirəm. Nə yediyindən asılı olmayaraq mı, yoxsa yediklərindən asılı olaraq? Mən deyərdim ki, elə bir səviyyəyə gəlir ki, nə deyin, yediyindən asılı olmayaraq bu köp inkişaf edə bilir. Bəzən də yediyindən asılı olaraq da ola bilir. Tək köp olmur. Təbii ki, buna bərabər olaraq bəzən xəstələr qəbizlikdən əziyyət çəkir, bəzən xəstələr diareyadan, yəni ishaldan əziyyət çəkir. Amma səbəbi, yəni bu hardansa bura bir bakteriya gəlib çıxmalıdır və hər hansı bir səbəbdən bu bakteriyalar bura gəlib topalana bilməlidir ki, şəraiti olmalıdır ki, bu nazik bağırsaqda olmayan bakteriyalar orada mühiti olsun, şəraiti olsun, yaşaya bilsin. Nədir səbəb? Yenə də bütün mədə bağırsaq traktının orqanlarında gedən bir funksional pozulma da ola bilər. Hı-hı. Məsələn, mədədə. Ən alışan, yəni çox təsadüf etdiyim illərdir və mənim heç sevmədiyim o qıcqırma zamanı xəstələrin, insanların, heç xəstə deyil, sağlam insandır, mədəm qıcqırmasın deyib, hər səhər, hər illərdə hər səhər qəbul elədiyi dərmanlar ki var, qıcqırma əleyhinə olan dərmanlar, proton pompa inhibitorları var. Onların illərdə istifadə etmək mədə bağırsaq traktındakı o bağırsaqdakı floranın pozulmasına səbəb ola bilər. Hı-hı. Niyə? Çünki biz mədən şirifaz... Mədə qoruyuculardan danışırıq. Qoruyucu, əslində o heç bir şey də qorumur. Əslində sadəcə şirifrazını azaldır, belə məcaz mənə desək, bir şirifrazı azaldır ki, xəstə o şirənin ifrazını hiss edib qıcqırma kimi onu hiss etməsin. O qıcqırmanın səbəbini aradan qaldırmaq yerinə ən rahat yolu seçirlər. İllərdə o məsələ, onu dərman istifadə edərlər. O dərman istifadə edirlərsə, səhər durub tezdən birinci o işi görürlər ki, mədə normal şirifraz etməsin, yediklərini normal həzm edə bilməsin. Və həzm edə bilmirsə nə olur? Mədədə durğunluq, yəni mədə bir həzm edib bitirməlidir ki, onu göndərsin digər şöbəyə. Yəni nazik bağırsağı göndərsin. Amma etmir. Niyə? Çünki bacarmayıb işin. Normal şirifraz etmir, normal həzm edə bilmir, qalır mədədə. Üstəlik də bizdə orada mədədə tuş mühit olmalıdır. Bəli. O tuş mühiti saxlaya bilmədiyindən əlimizlə, qaşığımızla, stəkanındakı mikrobları bir uda bilirik. Halbuki o tuş mühit, o udduğumuz bakteriyaları məhv etməsi üçün bir şəraitdir, imkandır ki, o bakteriyalar bağırsağa keçə bilməsin. Amma biz bilərəkdən o mühiti pozuruq, o bakteriyalara şərait yaradırıq. Üstəlik də orada mədədə qalmış bakteriyalar nə olur?
orada yeməklə belə yeməyi qıcqırdaraq daha bir qıcqırmaya səbəb olur. Biraz da ondan xəstələr əziyyət çəkir və nəhayətində itələməlidir, göndərməlidir, yəni evakuasiya etməlidir bu mədədəki qidaları bağırsağa. Tam həzm olunmamış, hətta həzmi pozulmuş vəziyyətdə qidalar nazik bağırsağa düşür və ondan sonra da gerisi inkişaf edir. Mən deyərdim ki, nazik bağırsağın da öz işi var. Yəni, müəyyən dərəcədə parçalanmış, həzmə uğramış qidalar düşməlidir nazik bağırsağa və onlar da öz işlərini görməlidir. Amma burada edə bilmir. Niyə? Çünki mədə düzgün iş görməyibdir. Öz işini normal yerinə yetər bilməyibdir. Və bağırsaqda da bu həzm pozunluğu gedir. Bakterial çoxalma ki orada artır və bu həzm üstəlik də bakteriyalar hesabına baş verir. Müxtəlif qazlar, onların məhsulları, müxtəlif qazlar orada artır, çoxalır və xəstələr onu köp kimi hiss edirlər. Mən tamaşaçıların nəzərinə çatdırım ki, həkimimizin sualınız varsa 012-404-3110 nömrəsinə zəng edə bilərsiniz. Biz bugün köpdən danışırıq. Qonağımız Bioloji Təbabət Klinikasının gastroenterologu Arzu xanım Quliyeva studiyamızdadır və ya Instagram səhifəmiz Can Güdən alt xətt Xəzər TV ünvanına da öz suallarınızı yazılı şəkildə də göndərə bilərsiniz. Elanımız var. Masallı rayonunda yaşayan vətəndaşlarımızın nəzərinə çatdırırıq ki, Arzu Quliyeva həftənin ikinci günləri Masallı Bioloji Təbabət Klinikasında pasientləri qəbul edir. Masallı Bioloji Təbabət Klinikasının telefon nömrələrini ekranlarda görürsüz. 025-215-50-89, 215-55-38 və ya 050-532-89-88-dir. Arzu xanım, ya zəlzələdən, ya vəlvələdən köpdən əziyyət çəkənlər var. Hər gündə artır. Hər neçə nəfərdən birində biz görürük. Mən deyərdim son zamanlar. Siz hamıda görürsünüz yəqin ki, çünki birbaşa bu problemlə gəlirlər. Yalnızca mən də demək olar ki, hər gün görürəm. Nə edək? Nə edək? Mən bir qaraciyərində ona aid olduğumu qeyd edeyim. Çünki bizim həyat tərzimiz son zamanlar elədir ki, son illər. Yəni həyat tərzimiz streslə, qidalarımız normal deyil, qəbul etdiyimiz qidalar tam sağlam deyil, özümüzü qədrin bilmədən sağlam olmayan qidalanma ilə məşğuluq. Qəbizlikdən əziyyət çəkən insanlar var, hansı ki, normada bağırsaqdan atılması şeylər qalır orqanizmdə və onun intoksikasiyasına, orqanizm intoksikasiyasına səbəb olur. Qaraciyərimiz nədir? Filtrdir. Detoksikasiya edən bir funksiyadır. Orqanizmin bu səbəblərdə, müxtəlif səbəblərdə intoksikasiyasını sadəcə bunu niyə qeyd etmək istəyərdim? Bu, həyat tərzi ilə əlaqəli olan bir şey olduğu üçün qaraciyər necə yüklənə bildiyini qeyd etmişdim və necə olur ki, dolay yolundan bağırsaqda bakteriyalar artır və SIBO inkişaf edir. Qaraciyərin detoksikasiya funksiyasını yerinə yetirməlidir. Üstəlik də bizim həzmdə iştirak edən ötki var, yağın həzmində və xəstələr çox yağlı qidalar qəbul edirsə, öd də bu həzmdə iştirak etməlidir. Qaraciyər bilmir, detoksikasiya ilə məşğul olsun, yoxsa öd hasil etsin, hansı birini bacarsın. Təbii ki, öncəlik verir. Niyə? Detoksikasiyaya. Çünki orqanizm təmizlənməlidir. Və bu səbəbdən də yağlı qidalar xəstələrə nə edir? Bu problemi yenə də bağırsaqda SIBO-ya səbəb ola bilir. Pankreas necə? Çünki fermentopatiya olurdu bu xəstələrdə çox vaxtı. Məhz elə ona gəlirdim. Birinci qeyd elədiyimiz ki, mədə şirefrazı azalırsa, pankreas şirefrazı da azalır. Çünki o da ona bağlıdır. Reflektor bir proqram var, necə deyilər, orqanizmamızda da. Bu mədə şirefrazı həm dərman preparatı ilə ola bilər, həm, məsələn, helikobakter pylori. Pankreas dediyimiz mədəaltı vəzdən danışırıq dostlar. Helikobakter pylori mənşəli atrofiyalar olur bəzən mədədə. Atrofik, yəni öz vəzlər, mədən ki, şirefrazı edən vəzlər var. Onların, misal üçün, sayı azalır, keyfiyyəti pozulur, işi pozulur. O zaman da, yəni o mədən şirefrazı turşmuyudur ki, olmalıdır. Pankreas da ona uyğun öz şirəsini ifraz etməlidir. Bu zaman və nazik bağırsaqda nə edir? O da bir qələbi mühit yaratmalıdır. O mühit yaranmır, çünki mədə öz işini düzgün görə bilmir. Şirefrazı normal deyil, turşmuyudu normal deyil. O da öz işini görə bilmir. Bu tərəfdən öd də normal ifraz olunmur. Çünki bədən qaraciyər intoksikasiyayla, detoksikasiyayla məşğuldur. Yediyimiz həyat tərzimiz və s. Üstəlik də deyir ki, mən öd ifraz eləyə bilmirəm, sən ən azından bir şirə ifraz elə.
Gör neynirsən. Gör neynirsən. Mənim işim, mənim başım başqa şeyə qarışıqdır. Şirif razı bir tərəfdən də yağ yeyirlər və mədə qıcqırır deyirlər. Mənə bu yağ düşmür. Gedirəm filan yerdə mən yağlı qıda yeyirəm. O yağ mənə düşmür deyirlər. Və onun üçün daha bir proton pump inhibitoru bir üstündən bir dənə də ona atırlar. Yenə də mədənin işini biraz daha pozurlar. Və biz nə edə bilərik? Nə edə bilər? Arzu xanım, baxın, deyək ki, tamaşaçı izlədi, gəldi, dedi, oturub qarşınızda ki, doktor, mən sizə qulaq astım, mən elə gəlir ki, mənim qara ciyərimlə mədə altı vəzim yola getmir və nəticədə mədə də sözümə baxmır, bütün dediyiniz əlamətlər məndə var, nə edəyim? Bir şey yaz, gedim, eləyim. Mən bir şey qeyd edeyim. SIBO, əgər, bilirsiniz, siz də təbii ki, dietoloq kimi bunu bilirsiniz. Əgər SIBO varsa, yəni bağırsaqda həddən artıq bağırsağa xas olmayan bakteriyalar artıq çoğalıbsa, o bağırsaq normal faydalı bakteriyaların işini də poza bilirlər. Onlarla çünki mübarizə gedir, mən yaşayım deyə. Və qidalanmamız da kimi bəsləyirsə, onun artmasına şərait yaradır. Təbii ki, biz az sevirik lifli qidaları, tərəvəz, meyvə, onları az yeyirik, daha çox karbohidrat sevirik, şirin, tort, pirojna və s. bu şeylərdən qidalanmağı daha çox sevirik və o faydasız bakteriyaları yaxşı-yaxşı bəsləyirik, artıq qalmasına səbəb olur. Demək, nə edəməliyik başdan? Mən çox üzr istəyirəm, yadınıza saxlayın, nə edəməliyik? Cəmilə xanım telefon xəttindədir. Cəmilə xanım, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir. Dinləyirsinizmi bizi? Var mı sizdə bu əlamətdə? Həkimə sualım var. Buyurun. Mən 2005-ci ildən stresdən, böyük bir stres keçirmişdim. Ondan bədəmdə böyük fəsadlar əmələ gəldi. İl boyu həkimlərdə olmuşam, xaricədə keçmişəm, dərmanlar qəbul eləmişəm. Yenə də həmin hallardadır. Xüsusda payız aylarında. Mən bu dəqiqə çox pis vəziyyətdəyim yenə. Məndə alim. Mədəmdə qastrit, palib, varsanda, yoğun varsanda palib var. Ondan sonra üzümdə, valla həkimə göstərmişdim, babası demədi o, nəsə başqa bir ad dedi, dedi, əməliyyat olunmalıdır. Mən yaşdan əlaqədər 75 yaşım var, əməliyyata gedə bilmədim. O, babası kimi olan bir şey, yəni adını bilmədiyim bir şey, məni çox pis vəziyyətə salır hər səhər. Ən çox narahat edən şikayət nədir? Şikayətim, palifdim var, onu kəstirməliyəm, risk eləyə bilmirəm, qorxuram. Şikayət deyil, sizi nə narahat edir? Köpürsüz, isxalat edir, bizdə olur. Mənə narahat edən o, dedim, elə bir büzdümümdəki olan o şirk məni çox incidir. Mənim bütün bədənimi sirkəliyir. Harada olan, üzr istəyirəm? Büzdümdə, elə bir gələn ki, nə deyim, balaca bir belə şiş kimi var. Həkim baxdı, bir ad dedi, adını indi yenə kimi yazmışdır, bilməmiş, amma dedi, əməliyyat olmalıdır. Aydındır. Çox sağ olun, sualınıza görə tam aydın mən eşidə bilmədim nədir, amma istənilən halda müraciət etsin, çünki qastrit də var, palib də var. Palib təbii ki, əməliyyatlıqdırsa, o əməliyyat olunacaq. O palib xoş xəstəli olsa da o müqtələ əməliyyat olunmalıdır. Amma yaş 75-dir, yəni risk edə bilər mi bu yaşda? Bundan sonra mən sanmıram ki, o palib bəd xəstəli bir şeyə çevrilə bilər. Amma belə, yəni, mani olmayan bir yerdədirsə problem deyil. Amma mani olan bir yerdədirsə, onun gündəli həyatına mani olan bir şeydirsə, o aradan götürülməsi məsləhət ola bilər. Amma o ki, qastrit deyir. Yəni, o ila ki, mütləq o qastrit bütün mədə bağırsaq traktının işini, keyfiyyətini pozar. Bayaqdan biz ondan danışırıq, təbii ki. Yenə bizə qulaq assa nə edəcəyini və necə, kimə müraciət edəcəyini biləcək. Buyurun. SIBO-nu biz nə edə bilərik? Birinci növbədə bildiyimiz kimi SIBO nədir? Faydasız bakteriyaların artıb çoğalması və o faydasız bakteriyaları nə iləsə qidalandırırıq. Demək, birinci biz bəslənmədən başlamalıyıq ki, düzgün bəslənməliyik ki, o faydasız bakteriyalarla biz işləyəndə onu təkrar bəsləyib onların artıb çoxalmasına mani olmasınlar. Daha doğrusu, artıb çoxalmasına səbəb olmasınlar. Təbii ki, qidalanma ilk növbədədir. Düzgün, sağlam qidalanma ilk növbədədir. Bunu siz də mənlə bərabər təsdiq edərsiniz. İkinci işimiz nədir? Bakteriya əgər müəyyən bağırsaqda aşkara çıxıbsa, bu da müəyyən metodlarla. Təbii ki, çox metod, məsələn, dizbakteriyozun əkilməsində çıxmaya bilər. Çünki anaerob bakteriyalar əkmək olmur.
metodlar var. Çox vaxt məsələn invaziv metoddur. Gəlib gedəsən nazik bağırsağa çatasan, oradan material götürəsən, əkməyə göndərəsən ki, orada hansı bakteriyalar əkilib və yaxud nəfəs testi var. Yəni müəyyən metodlardan istifadə edərək, üstəlik də əsas anamnezdir, şikayətlər də həyat tərzidir. Bunları nəzərə alaraq bunda əmələ gələn mədə bağırsaq traktında inkişaf edən problemləri nəzərə alaraq müəyyən ardıcıllıqla müalicə taktikası seçmək lazım gəlir. Arzu xanım, alma sirkəsi mövzusuna nə düşünürsünüz? Abqora. Alma sirkəsi əgər evdə hazırlanma alma sirkəsidirsə, o bizim faydalı bakteriyalarımız üçün bir qida ola bilər. Bəli, onu qidada istifadə etmək yararlı olar, amma ki, amma haçan. Birinci hələ bəzən probiotikin özü belə, yəni normal faydalı bakteriya istifadə etmək istəyirik, o belə sibanın artmasına gətirib çıxara bilər, o köpün artmasına gətirib çıxara bilər. Birinci o balans ki var, faydalı, faydasız bakteriyalar, o balansı düzəltmək lazım gəlir. Mədənin fəaliyyətini normaya salmaq lazımdır. İllərlə əgər bir mədən şirəsini azaldan dərman istifadə edibsə, onu tərgitmək lazım gəlir. O dərmanı tərgitmək də biraz bizim zamanımızı alır. Çünki onun kəsmə sindromu olur, bilirsiniz. Kəsdin, əvvəlkindən daha çox qıcqırma xəstəni narahat eləyə bilir. O qıcqırma narahat eləməsin, olmasın deyə nələr etmək lazımdır, onu nəzərə almaq lazım gəlir. Birinci mədədə, hətta ağız boşluğunda həzm başlayır. Mədədəki o həzmi düzəltmək, bağırsaqdakı bakteriyaların balansını düzəltmək, tənzimləmək. Ondan sonra mən bir şey qeyd eləmək istəyirdim. Bir SIBO sadəcə köp demək deyil, sadəcə qidalanma, stres demək deyil. Bir SIBO-dan müxtəlif bir xəstəliklərin inkişafı deməkdir. Hətta bir qan damar sistemi problemi, ürək probleminin inkişafına, xolesterinin, məsələn, bir aterosklerozun inkişafına gətirib çıxartması deməkdir. Bir SIBO bir autoimmun prosesin inkişafına gətirib çıxartması deməkdir. Məsələn, bağırsağında köp var. Qalxan varı vəzim bir xəstəlik çıxardı bizə. Aydındır. Yəni, SIBO deyib keçməyək, mütləq həkimə müraciət edək. Bunun üçün də gedirsiniz Bioloji Təbabət Klinikasının gastroenterologu Arzu xanım Quliyevanın yanına və qeyd edim ki, Masallı rayonunda yaşayan vətəndaşlarımızı nəzərə alsaq ki, orada da çox belə yağlı, düylü, döşəmə, fluf növbəti çeşidləri var. Əminəm ki, orada da bu şikayətləri olan insanlar az deyil. Arzu xanım Quliyeva həftənin ikinci günləri Masallı Bioloji Təbabət Klinikasında pasiyentləri qəbul edir. Masallı Bioloji Təbabət Klinikasının əlaqə nömrəsi 025-215-59-215-55-38 və ya 050-532-89-88. Arzu xanım, təşəkkür edirəm, çox sağ olun. Yenə gəlin belə faydalı məlumatlar və faydalı mövzularla tamaşaçılarımızın tibbi biliklərini artıraq. Cangüdən isə davam edəcək dostlar və Öndər Tulumbacı studiyamızın qonağı olacaq. Cangüdən davam edir dostlar, Xəzərə baxırsınız və məmnuniyyətlə növbəti qonağımızı sizə təqdim edirəm. Çünki çox sevirəm ki, Azərbaycandadır, xalqımıza xidmət göstərir və biz də alnı açıq, üzü ax, yaxınlarımızın belə bir problemi olanda heç düşünmədən deyirik ki, ged reproduktiv sağlamlıq mərkəzində Öndər Hoca oradadır, nə lazımdırsa edəcək və sən ana olacaqsan. Belə ki, qonağımız ekstrakorporal mayalanma uzmanı doktor Öndər Tulumbacıdır. Hər vaxtınız xeyir olsun, xoş gəlmişsiniz. Xoş bulduk. Çox sağ olun ki, gəlmişsiniz. Bilirəm ki, orada sıra var, xəstələr sizi gözləyir, amma siz buradasınız ki, xalqa faydalı olasınız. Biz həmişə sizi görəndə təbii ki, sonsuzluqdan danışırıq, çünki illərdir Azərbaycandasınız və müraciət edən ailələrin sayı hesabı yoxdur. Hətta övladlarına sizin adınızı qoyanlar da çoxdur, bilirəm. Və biz soruşanda bəzən olur ətrafımızda kimsə, həmən də sonsuzluq var. Nədəndir? Deyirlər, endometriozdan olub. Belə bir söz eşidirik. Buna görə özəlliklə bu mövzuya toxunmaq istədim. Çünki endometrioz mövzusunda bizim xanımlarımız çox da dərin məlumatlı deyirlər. Kesinlikle. Ümumiyyətlə, bu sonsuzluğa səbəb ola bilərmi endometrioz? Tabii ki ola bilər. Endometrioz, öncəliklə endometrioz tanımı nedir? Uşaqlığın o selikli gişasının uşaqlığın içi dahil başqa yerlərdə olmasına biz endometrioz diyoruz. Siz məsələ özünüzə bir endometrioz diagnozu qoya bilməzsiniz. Ancaq bir həkimə müraciət etmək lazım. Yəni şikayətlər olur mu hansısa? Şikayətlər şöylə. Endometriozda genəldə
ağrı problemi olur. Aybaşı döneminde ağrı, aybaşı dönemi dışında ağrı, cinsel alaka sırasında ağrı ve bazen de sonsuzluk problemiyle hastalar yakınlaşırlar. Ama her endometrioz sonsuzluk demek değil. Kesinlikle, kesinlikle. Yani sizde endometrioz varsa sonsuzsunuz, uşağınız olmayacak diye bir kural yok. Sonsuzlukla müracaat eden kadın cütlerde bir 30 faizi kadına ait faktörlerdir. Kadın faktörlerinde yaklaşık bir 30 faizinde de endometrioz problemi açığa çıkar. Şu var, demin söylediğiniz çok güzel. Endometrioz demek sizin illaki sonsuz olacaksınız anlamına gelmiyor. Ama ihtiyatlı olmanız lazım. Yani bu tip pasiyentlere şunu öngörmek lazım ki tabii ki siz de öz başınıza uşak sahibi olabilirsiniz. Ama biraz telesmeniz lazım. Veya hastalar şöyle gidiyorlar hekime, endometrioma yani şokolat kisti. Endometriozun yumurtalıkta olması ve kiste amele getirmesine de biz endometrioma diyoruz. Yani endometrioz. Ve halk arasında da şokolat kisti adı veriliyor. Tabii ki şokolat değil. İçeride yığılmış olan kanın görüntüsü o şekilde. Ve bunu hemen ameliyat etmek de yeri değil. Buradan seslenmek istiyorum hürmetli pasiyentlere ki sizde endometrioma, şokolat kisti diagnozu koyuldu. Hemen kaçıp ameliyat olmayın. Tabii ki. Çünkü bu konuda mesela bir endometrioz cerrahisinde çok iyi kalitede bir cerrah bile endometrioma tohumasını götürürken, kisteyi götürürken ister istemez normal tohumaların da bir 30 faizine ziyan verebilir. Zedelenir. Zedelenir. Ve bundan sonra siz endometriozdan kurtulduğunuzu düşündüğünüz anda bir yandan azalmış yumurtalık rezerviyle sonsuzluk merkezlerine müracaat edebilirsiniz. Yani ameliyat kararı alırken çok ihtiyatlı olmak lazım. Siz kistinizden kurtulacağınızı düşünürken bir yandan da kist götürüldüğüne göre sonsuzluktan eziyet çekebilirsiniz. Yani bu konu biraz önemli. O yüzden bu tip hastalara tek mesleğimiz şudur. Hemen ameliyat masasına yatmayın. İkinci olarak da uşak problemini test haline elemeye çalışın. Yani uşak planınız varsa olabilsin ki evde bir tane uşağınız var. İkinci uşağı tez yapın. Veya iki var üç. Veya uşak istiyorsunuz. Ben biraz daha korunayım ondan sonra yapayım şu muhalcı alayım. Yok. Biraz hızlandırmakta fayda var. İkinci sohbet de şuradan gidiyor. Siz mesela endometrioz cerrahisinden ameliyat oldunuz. Bunun garantisi yok ki 3 yıl, 4 yıl sonra bu endometrioma başka bir ocaktan özünü göstermeyecek. Bak hele yeri gelmişken bu dengede redaktörümüz kulağıma dedi ki Instagram sayfamıza sual gelip ki endometrioz xərçəngi apara bilər mi? Çok güzel bir sual. Ben önümüzde şey yapacaktım. Genelde hekim arkadaşlar tarafından pasiyentler korkutuluyor. Sen de eğer bu endometriozdan ameliyat olmazsan xərçəng olursun. Hayır. Belki kankret oldum diye xərçəng olacağım. Çok karşıladılar. Olabilir. Yok. Yani umumiyetle endometrioz probleminin xərçəngə gitme şey yok. Riski yok. Tabii ki yok. Biz eksini bilmiş şey hemşire. Yok yok yok. Endometrioz hastalarında xərçəngə gitme şeyi yok. Riskimiz yok. Ama tabii ki ameliyat kararı verirken çok ihtiyatlı olmak lazım. Yani mesela bu tip hastalar uşak sahibi olmak için biraz telesmeliler. Ha şu da var. Biz eksokorpal mayalanmayla meşgulüz ama her endometrioz hastası da direkt eksokorpal mayalanmaya gidecek diye bir kural yok. Siz yani bu şansı azaldır mı doktor? O da var. Siz benim cevapları çok güzel. Gabaklıyorsunuz çok güzel. Süper. ben interaktif konuşmak benim çok hoşuma geliyor. Şimdi endometrioz hastalarında tabii ki sonsuzluğu tesir ediyor bu. Tetikliyor. Ve ama siz eğer yeni evlenmiş bir cüt, kadın genç, yoldaşında tohuma sperm analizi normalse siz bu hastaya adi hasta gibi davranabilirsiniz. Yani öz başına da uşağı kalabilir. Eğer başka bir problem varsa mesela inseminasyon metodu tercih edebilirsin kısa dönemde. Adi hastadan farkı yok. Eksokorporal mayalanma olacaksa da hastaya şunu başa salmak lazım. Bununla ilgili ilmi çalışmalar şunu göstermiştir ki endometriozu olan hastalarla adi hastalar karşılaştırıldığı zaman endometriozlu hastalardan çıkan yumurtanın keyfiyatının daha az olduğu ve buna göre de biraz hamilelik oranlarında azalma olduğu
tespit edilmiş. O yüzden bu hastaları hususiyetle başa salmak lazım. Siz de şöyle düşünün. Pasiyentler genelde soruyor. Doktor, ne cüre etkiler ki benim yumurta kalitemi? Hı hı. Siz düşünün ki siz normal yumurtalık tohumasısınız. Yanınızda da endometrioma var. Hı hı. Bu ister istemez kötü arkadaş nasıl adamı pis etkilerse hı hı. yanınızda bir kötü bir tohuma da onu ister istemez hı hı. Parakrin etkiyle pis yönde tesir ediyor. Pis yola salıyor. Pis yola salıyor. Aynen böyle. Evet. Aha. Onda bir sual vereyim size. Mesela diyelim ki bir kadında endometrioz var ama aileli değil veyahut hele o uşaq dünyaya getirmek isteği yaradan bir insana rast gelmiyor. Yaxşı olar mı ki özünü sığortalamaq için önceden dondurulsun o yumurtalar ki gelecekte hamilelik planlaştıranda bu endometrioz ve diğer sebepler mane olmasın. Yoxsa burada da şans azalır. Çok güzel bir noktaya değindiniz. Gerçekten de yani son zamanlarda biliyorsunuz yani bu biraz sosyal sebep demeyeyim ama bu hastalığa göre gençler geliyor bize 22, 23, 24 yaşında okuyorlar. Veyahut da ne bileyim kariyerlerini devam etmek istiyorlar. Dediğiniz gibi talip de çıkmamış. Bunlara tabii ki yumurtaları toplayıp yumurta dondurma ve sonra evlendiği zaman istifade etmek olur. Endometrioz sistemik bir hastalık olarak düşünün. Nasıl insanda şeker, tazyik veya kronik bir hastalık varsa endometriozda basit bir cerrahiyle, basit bir muayeneyle geçmez. Bunu yattan çıkarmayalım. Bu sinsi bir düşman gibidir. Vücutta her an her yerden çıkabilir. Endometrioz vücudun her yerinde olabilir. Burunda olabilir, karın derisinin altında olabilir, akciğerde olabilir. Yani öyle pasiyentler var ki her ay burnundan kanamayla gelir. Gözünde olabilir. Yani bu tip endometrioz ocakları gözüküyor. Yani demiş olduğunuz nokta çok güzel tutan. Eğer ki yakın zamanda bir evlilik planımız yok. Önümüzdeki 3 yıl, 5 yıla da yok. Kandidat yok. O zaman yumurtaları alıp dondurabilirsiniz. Aynı şekilde endometrioz değil. Eğer ki ilerisi için bir evlilik planınız yok. Subaysınız ve kariyer düşünüyorsunuz. Bütün dünyada bu uygulanıyor. Yumurtalarınızı alın dondurun. Ne kadar kalır o dondurulmuş? İstediğiniz kadar kalır. Okey, mesela iller sonra, diyelim ki 5 ildən sonra veya 10 ildən sonra insan organizm genç kalmır o kadın. Yanaşı olarak hansısa bir hastalık yarandı? Diabet oldu, hipertonik oldu veya başka bir autoimmün hastalık yarandı. Bu zaman necə o dondurulmuş yumurta bu haradasa o vaxtki bədən deyil artık. Oraya yerleştirdiği zaman şans yani bunun alınıp alınmama şansı ekstra korporal mayalanmanın aşağı düşür mü yoksa yani normal hamilelik devam edebilir? Siz bizim Instagram'ımızı takip ediyorsunuz. Görüyorsunuz bizde 63 yaşında uşağı kalan var. Yani 50'li yaşlardan sonra çoklu hamilelerimiz var. Yaş tabii ki uşaklığın reseptivitesine tesir ediyor. Bununla ilgili bir ilmi çalışma var. Yaklaşık 2011 yılında yapılmış. Yaşa ve bağlı olarak uşaklığın tutma kabiliyeti hangi yaş sınırında azalıyor? Bu yaş 47. Hı hı. 47 yaş sonrasında ister istemez suni bağlanmalarda dediğiniz gibi yumurta dondurulmuş veyahut da yumurta donasyonu yapılmış hastalarda şans azalıyor. Tabii ki haklısınız. Hastada şeker hastalığı varsa, tazyik varsa bunların kontrol altına alıp ondan sonra konulmasında fayda var uşağın. Hı hı. Yani teorik olarak bir hanım 35 yaşında yumurtalarını dondurdu, 45 yaşında uşağını koydurdu. Şanslı azalma diye bir şey yok. Yani, evet. Niye? Çünkü doğru ünvanı müracaat ettikleri için siz bu rahatsızın azaldığını görmürsünüz hocam. Qeyd edim ki, ekstrakarpal mayalama uzmanı doktor Öndər Tulubacı hal-hazırda studiyamızın qonağıdır ve eğer siz de övlad həsrətindəsinizsə, hiç düşünmeden gedin reproduktiv sağlamlık mərkəzinə. İnanın ki, həm nəticədən, həm sizə, yani artık orada siz bir ailə üzvünə çevrilirsiniz ve 9 ay boyunca beraber hamınız o evladın dünyaya gelmesini gözlürsünüz. Öndərməyin yəqin ki, o şəkillər, albomlar. En sevdiğim şey sizin elemanlarınızın zəng edib o xoş xəbəri verməsidir insanlara. Evet. Doğrudan da çox insan təsirlənir bu anlardan. Yəni, qadın doğrudan da bir ana kimi xoşbəxt olmalıdır. Analıq hissini yaşamalıdır. Deyir ki, bir qadın ana olana qədər uşaqdır. Ana olandan sonra artık biz daha müdrik oluruq, değerler farklı olur, hayata bakışımız değişir. En çok da bunu siz görürsünüz. Evet, herkesin. Bir hekim olarak en çok bugün bizim cemiyette size hansı problemlerle gelir kadınlar ki, mesela sonsuzluğun sebebi olarak bu sebep daha çok artıb deyirik müşahedeniz?
Belki bir elmi çalışma mevzusu da olabilir. Tabii ki. Son zamanlarda müşahede ettiğimiz önemli bir problem de şudur ki erkek faktörü öz yerinde artıyor. Çünkü sigara çekmeler, alkoller, enerji içecekleri bunlar arttığı için artıyor. Veyahut da iş stresi, oturak hayat. Bütün gün gençlerimiz kompütörün başında, bütün gün oturuyorlar. Bunlar ister istemez sonsuzluğu artırıyor. Kadınlar için de aynı şekilde geçerli. Ben son yıllarda, son bir 5-7 yıl içerisinde genç hastalarımızda, genç pasiyentlerimizde yumurta keyfiyatında azalma problemini de görüyorum. Hı hı. Bu çevresel faktörlerden, beslenmeden, hormonal vaziyetten de asıl olarak görmekteyiz. Yani yaşla beraber isteriz, yaş aslında değil, 24, 25, 27 yaşında görüyoruz ki gencecik kızcağız, yumurtalar var ama keyfiyat problemi yaşanıyor. Ama bu çevresel faktörlerden de asıl. Bazen bunun sebebi genetik de olabiliyor, ailesel de. Bazen ailelerde görürsünüz Tutu Hanım, bacısında da sonsuzluk var, özünde de sonsuzluk var. Olur. Veyahut da ne bileyim anneye bakıyorsunuz, anaya bakıyorsunuz, erken yaşta klimaksa girmiş. Kızına dikkat etmek lazım ki onun da erken yaşta klimaksa girme riski var. Özellikle çevrenizde öyle bir pasiyent varsa ki mesela siz bir ana gibi. Buradan analara sesleniyorum. Siz mesela biraz erken vakitte ay başından kesildiniz. Eğer evde menstruasyondan kesildiniz. Uşağınız, kız uşağınız varsa mümkünse onu da eğer mesela evlendi, bir yıl uşağı olmadı, hemen hekime de müracaat edin ve bu konudan özünüzle bahsedin. Çünkü her hemen, hekim bu konuda dikkatli olmalı. Daha tez kesilmişim menstrual sıkıldan olabilir ki evladımda da evladınızda. Aynı şekilde endometriozda da bu var. Endometriozda da bu tip bir yatkınlık vardır. Ailenin birinde varsa ötekinde de olabilme ihtimali var. Doktor çok sağ olun. Söhbətinizə doyulmaz. Instagram'a da çoxlu suallarımız gəlib. Mütləq biz o sualları transfer edəcəyik və siz Öndər Tulum bacının özünə və Reproduktiv Sağlamlıq Mərkəzinə də ünvanlaya bilərsiniz suallarınızı dostlar. Bugünlük bu qədər. Hər bir xanıma ana olmaq arzu edirəm. Ana o hissi yaşamağı arzu edirəm. Hələ yaşamamışsınızsa, hansı bir probleminiz varsa da gedin Öndər bəyin yanına, o sizə kömək edəcək. Mənə bu hissi yaşamaq qismət olub, çox şükür. Və bugün daha bir hissi yaşayıram sevinclə. Yeni yaşıma məhz bu studiyada, bu komandayla girdiyim üçün çox xoşbəxtəm. Özünüzə yaxşı baxın, sabah yenidən görüşərik. Sağ olun, salamat qalın.